Cəlilabadda şəhidlərin xatirəsinə həsr olunmuş Zəfər 44 mini futbol turnirinə yekun vurulub. 5 sentyabr 2022-ci il tarixində Cəlilabad rayon icra hakimiyyətinin Cəlilabad rayon gənclər və idman idarəsinin və Əhmədoğlu futbol klubunun birgə təşkilatçılığı ilə şəhidlərin xatirəsinə həsr olunmuş Zəfər 44 mini futbol turnirinə yekun vurulub. Bu yarışlar bir daha onu göstərir ki, Cəlilabadlılar, dövlətsevər, vətənsevər, şəhidsevər bu yarışlar şəhidlərimizə həsr olunmuşu. Allah bütün şəhidlərimizə rəhmət eləsin, azərimizə, dövlətlərimizə sağ olun etsin. 20 komandanın iştirak etdiyi turnirin final oyunu Petrovka və Ocaqlı Xəlili komandalar arasında keçirilib. Gərgin mübarizə şəraitində keçən oyunda Petrovka komandası qalib gələrək turnirin qalibi olub. Qalib gələn komandalar Cəlilabad rayon Gənclər İdman İdarəsi tərəfindən kubok, diplom və medallarla təltif olunublar. Final oyununu Cəlilabad rayon icra hakimiyyətinin başçısı Rafiq Cəlilov, hüquq mühafizə orqanlarının rəhbərləri, idarə, müəssisə, təşkilat rəhbərləri, şəhid ailələri, qazilər və ictimaiyyət nümayəndələri canlı olaraq izləyib. Bəhru Sərəzadə Zəfər 44 mini futbol turnirinin təşkilatçısı, şəhidlərin əziz xatirəsinə həsr olunmuş növbəti turnirimizi Şuşalla yüksək səviyyədə keçirdik və yekunlaşdırdıq. Başda turnirin bütün komandalarını bu turnirdə iştirak elədiyinə görə öz təşəkkürümü bildirirəm. Ən sonda da birinci, ikinci, üçüncü yerləri tutan komandalar təbrik edirəm. Əsas da Petrovka komandası bu illəri çox gözəl oyun nümayiş etdirdilər. Bir də onları təbrik edirəm. Mini futbol üzrə şəhidlərimizin əziz xatirəsinə həsr olunan futbol turnirinə yekun vuruldu. Mini futbol turnirində ümumilikdə 20 komanda mübarizə aparırdı. Final oyununda gərgin mübarizə şəraitində Petrovka komandası Ocaqlı komandasına qalib gəldi və gördüyünüz kimi rayon rəhbərliyi, hüquq mühafizə orqanlarının rəhbərləri, ictimaiyyət nümayəndələri, şəhid ailələri, qazilər bugünkü tədbirimizdə iştirak edirdilər və onlara da öz təşəkkürümüzü bildiririk və bu cür yarışlar davamlı olaraq keçiriləcəkdir.